Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Ruhumuzun şəfası verilişindən yenə də sizin qarşınızdayıq. Vüsalə xanımla bir yerdə bugün çalışacağıq sizin maraqlarınızı kəsb edən, maraqlarınıza uyğun olan söhbət edək. Daha çox təbii ki, bütün mövzular bu dünyada insandır, insan münasibətləridir, insanın baxışlarıdır. Bugün elə o barədə danışacağıq. Xoş görürük Vüsalə xanım. Xoş gəldiniz Səbəb bəy. Sizi izləyənlər, fanatlarınız çoxdur. Arada görünməyəndə yaman narahat olurlar. Mən də onlar üçün darıxıram, biz də bir-birimiz üçün darıxırıq. Tək elə xeyir işlərə başımız qarışsın, şəfalanmağa, şəfalandırmağa başımız qarışsın. Allah pisləri uzaq eləsin. Amma pislər də bir təkamüldür. Onlar da var ki, biz insanlar təkamül tapırıq, güclənirik, enerjilərimizi dəyişirik. Bunlar da olmalıdır. Yox, təbii ki, qaranlıq olmasa işıq o qədər arzulamarıq. İşığın işıq qədrini bilmərik. İraddan başlayayım, tamaşaçıların sizə iradından. Sizə zəng eləyirlər, deyirlər ki, Vüsalə xanım, zəng eləyirik ki, qəbuluna düşək, deyir ki, bu həftə vaxtım yoxdur, gələn həftə, nə bilim, 10 gün sonra, nə bilim, bu niyə belə eləyirsiniz? Niyə əziyyət verirsiniz onlara? Yox, bax, Xaçmazdan, Sumqayıtdan, Lənkərandan, Gəncədən mənə zəng eləyənlər var, deyir ki, bəs deyirik qəbuluna gələk, amma deyir, indi məşğulam, qrafikim zəngindir, ona görə. İndi bir araya sala bilməzsiniz tanışdıqdan. Qəbulla mən yox, qızlar maraqlanırlar. Yəni onlar bilirlər kimə hə deyib, kimə yox dediklərin. Onlar da heç kimi tanımırlar. Heç kimdən də məlumatımız yoxdur. Ona görə mən sadəcə olaraq qəbula gələnlərin üzünü qəbul vaxtı görürəm. Amma bəzən olur ki, hə telefon, o iş telefonu özümdə saxlayıram ki, bir gələn insanlara, müraciət edən insanlarla özüm də səsli şəkildə danışım. Belə olan halda da əlbəttə ki, yəni biz elə bir şeydir ki, biz tanıya bilmərik. Yox, mən bu dostumdur, bu mənim qardaşımdır, mən bunu önə salım. Yox, zaten tanımırsınız onsuz da. Bəli, ümumiyyətlə tanımırıq. Biz insanların adından başqa, qeydiyyata almaq üçün adından başqa heç bir kimliyini tanımırıq. Bəzən olur insanlar başqa ad yazdırır, amma başqa insan göndərirlər qəbula. Hər bir şey ola bilir deyə. Yəni bu bizə əslində belə deyək, bəlkə də iraddır, haqlı iraddır, amma bir də bizi də başa düşsünlər ki, yəni bizim də bəlli bir zamanımız var, insanlara ayıracağımız vaxt var. İstəyirik ki, keyfiyyətli iş çıxardaq ortaya. Kimisə 1 saata 2 nəfəri, 3 nəfəri qəbul edib yola salmaqdansa, yəni bu axı karma borcu deyən bir şey var, karmik göstərici deyən bir şey var. Bir şeyin haqqını verərək eləyəndə təbii ki, yəni iş də nəticə olaraq yaxşı çıxır. Bəzən mənə də bu sual verir ki, bəs niyə yetişdirmə eləmirsiniz özünüzdən sonra kimsə olsun? Çünki birinci ona hazır deyiləm. Yəni əgər biz bir yola çıxırıqsa, ki hər dəfə bunu deyirik ki, biz həddimizi bilirik, duracağımız yeri bilirik, əlimizə alacağımız işin zamanını bilirik. Yəni da biz də əgər elə onu bəzi o marketinq koçlarından eləmiş olsaq da, bəs yaxşı, bizim bu şəfaçı tərəfimiz hara qaldı? Bu birinci tərəf. İkinci tərəf, mənim özüm də analiz edirəm. Bu işə ən azından kimlərsə davamçı olaraq. Mental sağlıq mənim üçün çox önəmlidir. Şəfalı insanın şəfalı olmağı mənim üçün çox önəmlidir. Mən gəlin kurs keçirəm, sizi numeroloq eləyirəm, sizi astroloq eləyirəm. Mən ona əgər mental sağlığını düşünmürəmsə, mən əgər onun içərisində biz keçən verilişdə Lilithdən danışdıq, qara aydan danışdıq. Əgər bir insanın Lilithi, qara ayı, nəfis, kin, küdurət, insanlara özündən asılı olmayaraq gözü dəyəndə onun o enerjisini alma, həsədi varsa, mən onu gözəl, savadlı astroloq elədim, amma şəfalı astroloq eləmirəm. Mən onu cəmiyyətə təhvil verirəm. Kimsə də bilmir, gəlir onun qəbuluna, xəritəsini açır, qoyur onun önündə. Bəs ona nə gələcək ondan? Yaxşı, o ona nə gəldiyini bilməyəcək. Axı bu Allah ki onu biləcək, bu enerjilər ki biləcək, onun yaradıcısı kim oldu? Mən oldum. Bəs onun o karmasını mən daşıyacağam mı? Daşıyacağam, əlbəttə ki. Ona görə birinci insan özü bütün o nəfsin mərhələlərini təkamülləşdirməlidir, o 7 mərhələni. O belə deyək də, müdriklüyün o şəfacı tərəfini istifadə eləməlidir ki, o gələn xəritələrdə sənin olduğun hal-hazırki durumundan həddindən artıq yüksək enerjidə, şanslı, bolluq bərəkətli, pullu insan da sənin qəbuluna gələ bilər ki, hansı ki, bəlkə də sənin belə deyim, bu dəqiqə olduğun statusdan qat-qat yuxarıdadır. Sən ona hansı enerjini buraxacaqsan, onu gəldiyinə peşman mı edəcəksən, özü bilməsə də belə, Allah ki biləcək. Bəs o karma mənə sonra necə geri dönüş edəcək? Bax, belə nüanslar çoxdur, həddindən artıq. Bir şey dediyim, o vaxt etibar edin, parapsixologiya və teologiya institutunda tələbələr gəlirdi.
Mən də indi arada müşahidə edirdim boş olanda. Deyirdim ki, falan kəs çox yaxşıdır, yaxşı qavrayır. Deyir, gözəl bilir, amma öyrətmə istiqamətində, insanlarla işləmək istiqamətində o bacarıqsızdır. Ancaq özü üçün. Yəni sizdə də olurmu? Baxırsan ki, bəzi müəllimlər də var. Gözəl savadlıdır, amma öyrədə bilmir. Qırmızı diplomla bitirib, amma adam öyrədə bilmir. Yəni elə bir hal olurmu ki, gəlir deyirsiniz ki, qavrayışı yaxşıdır, amma sizin kimi məsələn adamlarla işləyə bilməz. Birincisi, əgər məsələn mən günün birində belə bir işi, missiyanı öhdəmə götürsəm ki, bu çox məsuliyyətli bir şeydir. Özündən sonra hansısa mərkəz qoymaq, akademiya qoymaq və yaxud da ki, davamçılar qoymaq, bu çox məsuliyyətli bir şeydir. Ən əsası, o məsuliyyətin yükünü daşımağa nə vaxt hazır olacamsa, ilahidən mənə o gələcəksə ki, hazırdır artıq, ilk öncə təbii ki, mən mizaca baxaram. Əgər Allah Taala bu insanı, bu həyata, bu bəşəriyyətə, belə deyək, insanlara hansı tərəfdən şəfa verməyə və yaxud da ki, hər bir insanın bir mizacı var. İnsan var gəlib əyləndirməyə. Yaxşı onu komik aktyorlar olur, aktrisalar olur. Bu insan gəlib müəllim ola bilməz. Bunun mizacı budur. Ya və yaxud da ki, astrologiya, mizacı astrologiyadırmı, astroloq olmaqdırmı? Bu Allahın bu kanallığını kimlərəsə çatdırmaqdırmı bunun mizacı? Mən birinci o insanlarla yola çıxaram. Çünki burada gəldim, pulumu verdim, təhsilimi aldım, getdim məsələsi deyil. Elə olan halda baxın bu dəqiqə bilgi kirliliyi var. Təkcə Azərbaycanda deyil, hər bir ölkədə bu dəqiqə bilgi kirliliyi var. Mən hər zaman deyirəm, Neftunu gözləyirdim ki, o gələndən sonra artıq o bilgisi həqiqi olan insanlar qalacaq. Çünki üstünün tozu gedəcək. Bəli, artıq o, belə deyim də, o haqqa girənlər, karma yaradaraqdan bu işi görənlər, insan gəlir 30 illik, 20 illik və yaxud da 25 illik, hər yaşda, hər təbəqədə sənə bir həyatının bir yığılmış karmik döngüsü var, yığılmış problemləri, travmaları var. Sən gəlirsən 3 dənə, 5 dənə ona seans verməyinə deyirsən, sənin həyatın gül-gülistana dönəcək, ambisiyasına girirsən. O insan zaten onu bilmir, sənə sığınır. Amma sən onu belə deyim, o gözlətmə mövqeyində təkamülə çatdırmadan, təkamül çünki hər zaman ağırdır. Hər zaman insanın sınağını, səbrini sınayır, iradəsini sınayır. Bəzən itkili də olur. İtkili də olur, negativliyin sınayır. Məni tanıyan bütün pasiyentlər bunu bilir ki, mən insan var ki, mən onu, o deyir, o xəmiri mayalayıb acıtmaya qoyursan, o gəlməyə hazırlamağa qoyursan. Və bu dönəmdə o sənə neyniyir? Negativə düşür. Sühailə xanım mənim başımı buraxdı, unutdu məni. Bu nədir? Mən seans aldım, davamı getmir. Deməli nədir? Onun içində olan o mənfiliklər var ha. Onlar hamısı çıxıb tökülməlidir. 3 dənə, 5 dənə xoş sözə hamı müəyyən qədər belə adaptasiya olub gedəcək. Axı o mənlə ömürlük yol getməyəcək. Sabah yaxşı getdiyi yerdə birdən-birə yenə əgər fabrika ayarlarına geri dönəcəksə, bəs mənim harda qaldı şəfa tərəfim onda? Bax, birinci ona görə də mizac çox önəmlidir. Əgər mizacı bu işlərə yatqın olmayan, burada təbii ki, siz bilirsiniz ki, mən birinci Merkurini götürəm önəmə. Merkur isə əgər sosiallaşmağa, 12-ci evinə və yaxud da balıq bürcünə missiyalanmayıbsa, indi hələ onun tranzitləri də var, indi o barədə daha detallı danışmırıq, siz bilirsiniz zaten. Əgər onlar mənə, bu insandan şəfacı olar, enerjisini verirsə, sadəcə biraz üstündə işləmək lazımdır, üstünü toz basıb onu təmizləmək lazımdır. Enerjisini verirsə, mən o insanları bəşəriyyətə təqdim eləyərəm. Çünki mənim özüm də o dönəmdən keçmişəm, mənim özüm də xəritəm incələnib, mənim problemli tərəflərim, belə deyək, negativ tərəflərim, uğursuz tərəflərim rəndələnib, yonulub, hələ də bugün də üstündə işləyirəm. Yəni, ola bilməz ki, elə durdum, bitdi. Xeyr, çünki kirlilik hər zaman var. Necə ki, insan, o zibil qabımız hər zaman dolur. Nə olsun, təmiz saxlayırıq. Hər zaman o boşaldılmalıdır, üstündə işləməlisən. Sonuçta deyir, o boş yerə deyilməyib ki, beşikdən qəbr evinə qədər öyrən. Bu boş yerə deyilmiş bir elə otur, kitab oxu demək deyil ki, öz üzərində işlə, özünü öyrən, ətrafı öyrən, həyatını öyrən, səhvlərini öyrən, təkamülünü öyrən. Amma çox təəssüf ki, ona görə deyim ki, bugünkü gündə bu cür ilahi elmlər adi bir dənə rituallarla, adi bir dənə meditativ çalışmalarla, tapşırıqlarla, zikirlərlə bu aralar ən yaralı yerim bu zikirlərdir. Hər kəs zikir çəkmələr, zikir paylamalar, hətta Instagramda arada çıxır qabağıma ki, 20 manata mən zikirlər satıram, filan filan filan. Yaxşı, sən zikiri satmağın üçün, sən o zikrin ümumiyyətlə nə olduğunu bilirsənmi?
sən Bilsə özün satmaz da. 20 manata zikir satan insan nə dərəcədə o zikrin haqqını verə bilər? 20 manat zikirlə necə əl-ələ girə bilər? O sən deməli o elmi, o zikir çəkmə, zikrin özünün elmini hansı ki o təsavvuf elmidir, o İslami elmdir. Sən deməli onu adi bir məqalədən öyrənmisən. Əgər bu gün o 20 manata satırsansa və yaxud da astroloji xəritə çıxardılar 35 manata, 20 manat mənə gələn pasientlərdən deyirəm bunu. Və yaxud da açırlar canlı TikTok, məsəl üçün orada insanlara doğum tarixini de, doğum saat ay saatını de, yerini de, başlayır insanlara orada bir şəfaçı bunları etməməlidir. Bir şəfaçı gəl mən səni şəfalandırım deməməlidir. Əgər bəzən deyirlər ki, biz nə bilək həmin insanlar, nədən bilə bilərsiniz? Əgər belə bir insan görürsüz sosial mediada canlı açır, gəlin məlumat vermək başqa şeydir. Bu elmlərin deyə biləcəyin, bəli, praktikaya bir insan girirsə sosial media önündə və yaxud da kütlə içərisində, gəlin mən sizin xəritənizi çıxarım. Gəl sənin məsələn qonum, qonşu, qohum, əqrəba, bunu mənim ətrafım məni tanıyanlar da bilir ki, yəni öz doğmalarıma belə mən bu sözü demirəm. Gəl sənin xəritəni çıxardım. Çünki yasalar, qanunlar deyən bir şey var. Əgər sən birinci özün o yazılmış qayda qanunları, bildiyin qayda qanunları pozursansa, əmin ol sən heç vaxt şəfa verə bilməzsən. Təbii ki. Bir şəfacının ağzından gəl mən sənin həyatını dəyişim çıxırsa, bunu keçin. Bunun yanına getməyin. Və yaxud da hamının cəmiyyətin bildiyi yerdə sənin doğum tarixini, doğum saatını, doğum adını, soyadını istəyirsə, üstündən keçin. Mən heç vaxt hər zaman əksinə onun tərəfdarı olmuşam ki, deməyin. Hər yerdə doğum tarixinizi, doğum saatınızı, doğum gününüzü deməyin. Adınızı, soyadınızı sosial mediada deməyin. Hətta mənim açdığım xəritələri mənim assistentlarım belə bilmir. Onlar belə göndərmir. Onların belə xəbəri yoxdur. Elə olsa mən deyərəm ki, qızlara adınızı da deyin, soyadınızı da deyin, doğum saatınızı da deyin, gəlin. Elə demirəm. Bir dənə ad, soyad, heç çox vaxt soyad da demirəm. Bir dənə ad, qeydiyyat gəlirlər. O mənə özəl qalır. Onun və mənim heç onun çox özü belə bilmir ki, onun xəritəsində nələr var. Və xəritəni verəndə deyirəm bunu gizlin saxla. Ən azından 21 gün onu gizli saxla. Çünki sənin enerjilərin kanallıq açıb. Mən onu açmalıyam ki, oradan sənə nə lazımdır görüm. Amma 21 gün ərzində mən onu bağlayacağam. Zaten bağlanacaq. Sən isə amma gedirsən, paylaşırsan, harda bunun nəyi şəfacılıq və yaxud da xarici ədəbiyyatlardan, xarici kanallıqlardan götürülmə qrup seansları keçirlər. Nə bilim, son zamanlar mod olub, bu daha çox bizə qardaş Türkiyədən gəlir, baxırlar, onlarda tətbiq edirlər. Qrup seansları keçirlər, piramida seansları keçirlər. Bir müsəlmanın alacağı enerji kanallığı, şəfa kanallığı varsa, o müsəlman əhl-i-beyt olmalıdır. Sən Yahudidən enerji kanallığı ala bilməzsən. Sən Xristiyandan enerji kanallığı... Daha çox Buddhist istiqamətində alırlar. O da ki, yarımçıq saxlayır adam. Əlbəttə ki. Yolu bəlkə görə bilərsən onu, amma o yolla gedə bilmirsən. Sən onu öyrənib, əgər sənin missiyan şəfacıdırsa, sən Yahudi kanallığında bilməlisən, sən Buddhist kanallığında bilməlisən. Çünki sənin qarşına kim gələcəyi bilmirsən. Sən Xristiyan kanallığında bilməlisən. Yəni bu kosmopolitan elmlərin, enerji kanallığının hamısını bilməlisən. Çünki sənə tək müsəlman gəlməyəcək, düzdürmü? Sabah gəlib xaricdə də işləyə bilərsən. Bəli, çünki bu kosmopolitandır, beynəlmiləl elmdir. Sən istənilən yerdə gedib astroloq da ola bilərsən, numeroloq da ola bilərsən, yaşam koçluğu da eləyib, şəfacı da ola bilərsən. Amma sən əgər əhl-i-beyt müsəlmansansa, sən müsəlmandan kanallıq almalısan. Sən məsələn xristianlarınsa, bəzi mənə deyirlər bunu, çünki əgər bu sual bizim başımıza gəlirsə, deyilirsə, deməli monitor önündə olanların da sualı istəyəni aldı. Sualə xanım, bir dənə yevrey vardı, mən oyuna seanslar keçdim. Niyə axı? Və yaxud da bir xristian var idi, xaricdə yaşayırdı, onlayn oynan meditasiyalar keçdim. Niyə axı? Yəni səni nə vadar elədi? O axı sənə nə verə bilər? Bəlkə bizdə daha çox kütləvi şəkildə fırıldaqçılar da ona görə də gedirlər. Həm də onların həm də reklamı səliqəlidir də. Reklamı səliqəlidir, reklamı cəlb edicidir. İnsanların şuur altına, psixologiyasına işləmə tendensiyaları güclüdür. Həm də ondan da əlavə, baxın, bir şeyin haqqını vermək var, sadəcə ondan istifadə eləmək var. Bəzən olur ki, insanlar bir şeyin haqqını vermədən ona o dəqiqə çıxar kimi baxırlar. Məsələn, olur, mənə müraciət edən olub. Məsələn, 23 yaşı var insanın, ya indi buradan baxıb, ya hansısa sosial mediadan, Sualə xanım, siz şagird hazırlayırsınızmı? Belə bir sual verirlər. Sual verirəm, niyə istəyirsən bu elmləri öyrənmək? Sualə xanım, pul qazanmaq. Pul və şöhrətə görə. Pul və şöhrət. Mənə də yanıma gəldilər, gördüm,
O çətinliyini görən kim qaçdamışdı. Ay sağ ol. O dəfə dedim, yalnız tibb universitetindən bir oğlan bir qız gəldi, axıra qədər öyrəndi, o da özləri üçün. Dedi, biz əməliyyatların vaxtını təyin eləmək istəyirik, hansı orqanın hansı vaxt müalicəsini öyrənmək istəyirik, bu başqa. O əla bir şey. Əziz izləyicilər, Vüsal xanımın qızıl söhbətini dinləyirsiniz. Ekranda görünən nömrələr biraz şikayət elədilər ötən verilişlərdəki balaca yazırsınız. Amma telefonla böyüdüb də o nömrəni baxa bilərsiniz, yaxud da böyük ekranda, kompüterdə ya bəzən televizorda baxırlar. Amma yenə də sizin ricalarınızı nəzərə alıb böyük veririk. Yəni qulaq asın nömrəsinə, Instagramdan müraciət edib görüşə bilərsiniz. Mənim üçün maraqlı bir məsələ odur ki, bax bu 2025-dəyikdə. 2025-də daha çox insanlar, mən sadəcə o sorğu kimi, statistika kimi bilməkdəyim, nədən müraciət edirlər sizə? Pul. Ay. Pul, zəngin olmaq. Ailə falan qalıb arxa fonda. Artıq yox. Son mənim belə deyim də sizə, yanvar ayından, dekabr ayından bu tərəfə o Marsın şirdən, retrosundan ki, artıq bir ötkəmli, bir ego gələn pul. Ancaq hətta ailəli insanlar belə, qadınlar belə, mən yoldaşımda məsələn bugün deyirəm ki, gəlir ki, bu problem, o problem bu. Deyirəm, niyə dözüb oturmusan? Pul. Bu dəqiqə maddi güvəncəm olsun, ayrılacam. Baxın. Və yaxud da niyə ailə qurmursan? Maddi güvəncəm olsun, ailə quracam. Filan bəyə niyə getmirsən? Maddi güvəncəsi məni bir yerində qane etmədi. Və yaxud da tutaq ki, nişanını qaytardın. Niyə? Mənə ayda 1000 manat pul xərcləyə biləcəyi gücdə deyil. Yəni bunlar yaralı yerimiz, çox eşidirik bunları. İnsanlar bu dəqiqə, o da bilirsiniz niyədir? Məqsədlidir. Hər zaman onu deyirəm ki, var sürü kütlə psixologiyası. Kütlə psixologiyası ilə işləyən insanların uğrudur bu. Bugün hər kəs pulun dalınca qaçırsa, demirəm pul pis şeydir. Pul həyatda var olan ən güclü enerjilərdən biridir. Əgər pul bugün sənə gəlmirsə, sən pul üçün kanallıq aça bilməzsən. Pul üçün gedim kiminsə yanına meditasiya eləyim, afirmasiyalar eləyim, Təbii ki. zikirlər çəkim. Əmin olun o karma puldur. Və yaxud da bir xanımdır gəlir, deyir ki, mənə elə bir məsələ, elə bir belə deyim, ritual deyin, elə bir nəsə deyin ki, yoldaşım mənə pul xərcləsin. Mən cadugar deyiləm. Mən maq deyiləm. Bu sənin özünün belə dediyi. Deyir, bəs yox, Sayıq xanım, mən bir dəfə eləmişdim axı. Demişdilər ki, məsələn, bu qədər ödəniş elə, çox minimal da ödəniş idi. Mən elədim, müəyyən qədər yoldaşım mənə pul xərclədi. Bəs deyirəm, sonra? Bəs yaxşı xərclədi. Xərcləyən həmişə xərcləyər. Əgər bir müddət xərcləyibsə, deməli o səndən sadəcə istifadə edir. Yoldaşın özünə o enerjini xərcləsə, yoldaşını... Sən enerjini dəyiş. Əgər bir yoldaş sənə bugün pul xərcləmirsə, sənin mənəvi, maddi tələbatlarını ödəmək istəmirsə, deməli problemin var. Problemini şəfalandır. Qoy sənə xərcləsin. Sən gedib nəsə əməl eləməklə, nəsə karmaya girməklə, Üçüncü şəxsi araya salmaqla. Bəli, və yaxud da ki, bunu subay xanımlar da deyir. Bəzən həqiqətən çox onun üçün deyirəm də, yəni insanlar bəzən o doğru qabaqlarına çıxanda o əvvəlki yanlışları artıq silib atırlar, amma doğru qabağına çıxana qədər nə qədər yanlışlardan keçib gəlirlər. Xanımlar var ki, məsələn, kriteriya yazırlar özlərinə, ailə qurmaq istəyir subay xanımlar və o kriteriyalar mənə göstərir ki, Sayıq xanım, mən belə bir bəylə ailə qurmaq istəyirəm. Bunu təşkil edə bilərsinizmi? Baxın, bu nə dərəcədir? Amma indi onu da əsaslandırırlar ki, belə eləyirlər. Məsələn, biz baxırıq canlılarda açırlar, danışırlar ki, bu qədər ödəniş eləyin, istədiyiniz bəyi həyatınıza çəkib və yaxud da gedən bəyi həyatınıza çəkib. Bir insan sizin həyatınızdan gedirsə, boş yerə getmir. Deməli, o getməli iki cürü var. Ya vaxtı çatıb, missiyası bitib, sən nə etsən də onunla artıq sənin yolun bitişməyəcək. Bunu sənə mütəxəssis deyə bilər ancaq. Peşəkar deyə bilər öz qabağından, sən bilə bilməzsən. Ya bu cürdür, biz baxanda artıq bilirik ki, bu insan, məsələn, ayrılıq, yoldaş ayrılığı, dost ayrılığı, qardaşa fərq etməz. Bu insanın artıq verəcəyi, alacağı kanallıq bitib, missiyası bitib, hər kəs öz yoluna. Amma bir də var ki, sən onu müəyyən səbəblərdən göndərmirsən və yaxud da o müəyyən səbəblərdən çıxıb gedib, onu qaytarmaq bu şəfalanmaqla ola bilər. Amma sən belə deyim, hansısa bir subay oğlanı, sən subaysan, o subay da onu həyatına çəkmək üçün kriteriya yığırsan, o sənin həyatına gəldi. Yaxşı, əvvəli yaxşı görünəcək. Bəs yaxşı, o kriteriyanın altında gizlənən o artıq karmik döngüyə. Çünki sən hür iradəsinə bir insanın, belə deyim,
səbəbsiz yerə müdaxilə elədin. Onu öz tərəfinə çəkdin. O istəyirdimi gəlmək? Sən əgər o cür insan həyatına çəkmək istəyirsənsə, o kriteriyaları özündə şəfalandır. Əmin ol o səni gəlib tapacaq. Amma bir də var, müdaxilə ilə kimsə həyatına gətirəndə əmin olun bütün karmalarını gətirirsən həyatına. O gün məşhur Raj Kapoor'un bir filmi vardı, Bobby. Bobby rolunda oynayan qızın həyatından bir video çıxdı qarşıma. Deməli orada bir ayrı aktyor da var, o da çox məşhurdur. Ölüb. Həmin o deyir, onu bütün oğlanlar sevirdi. Qızlar onu sevirdi, istəyirlər elə bir yaraşıqlı, populyar həyat yoldaşları olsun. Deyir, amma deyirlər o hara, biz hara. Bu qız deyib, nə olur olsun, mən ondan ailə quracam. Mən elə onun qoluna girib, ər-arvad kimi geçsə bir xoşbəxt. Deməli, bir ona görə bütün oyunlardan mı çıxıb, yoxsa doğrudan səmimiyyət göstərib bilmirəm, evləniblər. Deyir, evlənəndən 4-5 gün sonra görürüm ki, mən həyatımın ən böyük səhvini eləmişəm. Bu adam nə qədər sərt imiş, nə qədər yola gəlməz imiş, nə pis xasiyyəti var imiş. Amma bu o şöhrətinə tərəf gedir, deyir, buna zülümlər verib, döyüb, nə bilim, aralaşıblar, sonra ayrılıblar, uşağın biri onda qalıb deyəsən, biri bunda, nəsə belə bir dəhşətli bir şeylər olub. Yəni, bəzən insanlar o, oğlan təki gəlsin, yanıma qalanı mənlikdir. Çünki o oğlanı sadəcə, belə deyim də, o platonik enerjilərini doğru düzgün istifadə edib, telepati ilə çəkib həyatına. Frekansını artırmaqla çəkməyib. Əgər frekansını artırmaqla çəksəydi, özü şəfalanaraq çəksəydi, kanallığını açaraq doğru düzgün şəkildə, o onun həyatına onsuz da gəlməyəcəkdi. Əgər frekansı tutmursa, enerjiləri tutmursa. Amma qız nə olacaqdı? Elə bir istədiyi surətdə, elə bir görünüşdə, şan şöhrətdə, amma şəfalı insan çəkəcəkdi həyatına. Nəticədə uğurlu bir izdivac olacaq. Bəli, əlbəttə. Ona görə deyir ki, hər kəs bir-birinin enerji tayını axtarmalıdır. İnsan övladı hər zaman axtarışdadır. Ya ona doğru düzgün istiqamət vermək lazımdır, ya da özünü axtarıb tapmaq üçün özündə bir təpər olmalıdır. Əgər onun hər kəs də belə deyək, bu ilahi baxımdan, ruhsal baxımdan şəfacı yaradılmır. Kimin sərt yaradılışı olur, kimin heç ruhsallığın əlaqəsi yoxdur. Ailə qurur, amma bilmir ki, qarşı tərəfdə olan insanda nə təkamül tapacaq. Ya ona, belə deyim, o boşluqlarını dolduraraq, şəfalandıraraq bir-birinin dərdinə dərman olub yol alacaqlar, ya da ömür boyu bir-birlərini didərək, bir-birlərinə mənfi enerjilər ötürərək həyatlarını hüsrana uğradacaqlar. Burada təbii ki, ailə dəyərləri, mental dəyərlər, bunlar, tabular öz yerində. Amma bir də var, elementlər çox önəmlidir insan həyatında. Əgər sənin elementin, belə deyək, disbalans ola bilər. Çünki balansda olan element demək olar ki, yoxdur. Ancaq nirvana insanlar ki, onlar daha başqa bir frekansdır. Amma elementlərin sənin dəngəsiz ola bilər, balanssız ola bilər, qarşındakının da həmçinin. Amma sən öz od elementinin, belə deyək, o həddindən artıq çoxluğunu qarşı tərəf partnyorunun torpaq elementi ilə bağlaya bilsən, bax, bunu bacarsan, o təkamül baş verəcək. İnsan missiyasıdır. Bəli, bəs o insan sınağı odur. Elə hazır. Ki, odur. Bax, indi siz deyəsək, mən də bir neçə dəfə müraciət edirəm. Hətta gülməli də olsa, bir qız deyirdi ki, siz istəyirəm oğlan saçı belə dala qıvrılsın, sifariş verir, bir mal alır da, belə paltarı belə düzət, qızıl dişi olsun. Nə var, salamat dişə də bir qızıl taxmaq olur, o sənin öz əlindədir. Elə bir sifariş verir. Deyirəm, axı 100% sən istədiyin kimi adam yoxdur, 30% olsun, onu artırmaq, yaxud da azaltmaq sənin əlindədir. İstəsən sən onu idarə etmək, yaxşı mənada elə formalaşdırarsan ki, istədiyin səviyyəyə gəlib çatar. Bir şey də deyim, əziz izləyicilər, indi Vüsalə xanım təkib də eləyə bilər, təsdiq də eləyə bilər, bir şey deyim. Mən bildiyim qədər bacarıqlı mütəxəssis, istəyir astroloq olsun, istəyir psixoloq, istəyir, nə bilim, parapsixoloq, ekstrasens. Məncə, gündəlik 2 nəfər, maksimum 3 nəfər qəbul edə bilər sıfırdan. Ola bilər 10 nəfərə nəsə hazırlayıb, gəlib onun nəticəsini deyirlər, 10 nəfər olar bir gündə. Amma ilk dəfə gələn adam varsa bir gündə, məncə 3 nəfərdən, o da lap peşəkar olsa. Çünki bu halva deyil. Bəli. Çünki bir müsahibədə görürüm, deyir, gündə 60-dan çox adam gəlir yanıma, şəfalandırıram. Şəfalandırmırsan, əksinə toksik eləyib yola salırsan. 90'larda var idi, o falçı idi, kim idi? Deyirdi ki, mən gündə 600-700 adamı deyir, problemini həll edirəm, gedir. 600-700 adam gəlsə, elə hərəsinə əlini belə qoyub getsə, neçə saat gedərdi. Elə salam mələkə, adın nədir desən, nə qədər vaxt gedərdi. Bu bilmir ki, 60 nəfər
saniyədən 1 dəqiqə eləyir. 600 nəfərdə 1 saat. Hələ elə əlini vurub keçsən. Bax indi siz nə deyirsiniz? Gündəlik tutaq ki, normal, doğrudan da peşəkar, doğrudan da kömək eləmək istəyən adam, nə qədər adam stabil olaraq? Çünki onu dinləməlisən axı. Əlbəttə ki, birincisi biz hər gün işə başlayanda, yəni ümumiyyətlə günümüzə başlayanda özümüzü belə deyim, qoyduğumuz frekans var. Əgər bu gün mənim iş günüm deyilsə, mən bu gün işə çıxmıramsa, başqa frekansda olmalıyam. Çünki ev mühiti, ailə mühiti, ortam mühiti tamam başqa frekans tələb eləyir. Amma işə çıxırsansa artıq, sən orada tamam fərqli frekansda olmalısan. Niyə? Çünki sənin qarşına hər cür insan gələ bilər. Bunun negativi var, bunun nə bilim hər cür ruhlusu var, bəd niyyətlisi var, xoş niyyətlisi var. Hər cür insan var. Ona görə sən artıq elə bu geyim geyir. Necə ki, həkimlər məsələn mülki geyim var, hərbidə həmçinin həkimlərdə özünün xüsusi xələtləri var. Zaten onlar da boşuna yaradılmış şeylər deyil. Elə o izolyasiya, seçilmə xarakterlidir. Biz də bunu enerjisel olaraq eləyirik və işə başladığımız hər günümüzdə, başlayan hər günümüzdə teta frekansında oluram. Yəni mən hər gün işə başlayanda teta frekansında oluram. Bunu mənə bəzi pasiyentlərim belə dəfələrlə deyib ki, Suay xanım, biz nə dedik, adi konsultasiya elədik də, gəldik, sizinlə 1 saat görüşdük, getdik. Mən bugün tamam fərqliyəm. Tamam fərqli hiss eləyirəm özümü. Əvvəlki hara indik. O bilmir ki, axı mənim frekansımdan aldı, götdü. Deməli deyilsiniz əslində. O bilmir onu, amma belə daxil, doğrusu odur. O elə bilir ki, bizim orada oturub adi bir dənə psixoloq kimi ona suallar verməyimiz, konsultasiya edib, nədir problemin, nədir şikayətin deməyimiz, bu bitdi deməli və oturub gözləyir şəfalamağı bundan sonra xəritə çıxacaq, seanslar açılacaq. Amma artıq o bilmir ki, o girdi o enerjiyə. Enerjidə bir insan, bəzən olur ki, hətta bunu mən dəfələrlə eşitmişəm ki, bəzən deyirlər ki, amma başqasının yanına gedəndə belə olmadığı, elə bir üstümüz ağırlaşdı, bir qəribə olduq, həyatda hər şey həmin gün tərs getdi, əsəbləşdim. Niyə? Çünki o lazımı frekansa çıxmadan səni qəbul elədi. Ya da həddindən artıq yükünü götürdü, artıq sən getdin, o yığdığı yükü sənin üzərinə qoydu. Biz qalxdım, mənim yəni əsl bu işi həqiqətən o canı ilə, qanı ilə, haqqı ilə ödəyən, demirəm mən peşəkaram, mən oyam, əstəğfurullah, Allah heç o qüvvəyə də çatdırmasın, bu təkəbbürdür. Amma haqqı ilə verməyə çalışıram bu işi ki, mən də karma yaratmayayım, gələn insanıma da karmik enerji ötürmüş olmayayım. Teta frekansı bizim Həzrəti Peyğəmbərin namaz üstündə olduğu frekansdır. Yəni yeganə peyğəmbərimizdir ki, nə ondan sonra əshabələri heç biri, yəni o teta frekansı qədər namazda, hətta hər zaman onun səhabələri belə bir söz deyir ki, biz də o frekansda düşməyi Allah nəsib eləsin. Bu dilimizdə də bu dəqiq var ki, peyğəmbər qonşusu olaq, peyğəmbərlə cənnət qonşusu olaq. Yəni bu nədir? Frekansdır. Və bir şəfaçının ilk öncə edəcəyi həmin o teta frekansında varsansa qəbul elə. Yoxsansa, məsələn, səhər olur, mən belə bir şeylər mənim başıma gəlib. Səhər durmuşam, o frekansı dəfələrlə meditasiya eləmişəm, üstümdə işləmişəm, amma alındıra bilməmişəm. Düşənməmişəm o frekansı. Nə etmişəm? Qızlara zəng edib demişəm ki, bugün görüşdə Ratmana ilə mütləq şəkildə. Çünki onların mənə gəldikləri özlərini bilməsələr belə fayda yox, faydasızlıq olacaq. Özünüz qidalanmadan kimsə qidalandıra bilməzsiniz deyə deyirsiniz. Yox, enerjim yerindədir, bioritmam yerindədir. Sadəcə o gələn insanı, o bayaq dediyiniz kimi, məsələn, elə ki, limitdir də. Biz götürürük ki, məsələn, teta frekansı nədir? Namaz vaxtında, dediyim kimi, Peyğəmbərin namaz vaxtı düşdüyü enerjidir, frekansdır. Namaz da nə qədər olur? Ən uzun, hətta oxuduğum məlumatlarda belə bir şey var ki, Peyğəmbər 3 saat, 4 saat namazda olurdu. Yəni, onun oradan durma halı. Biz də ortalama götürürük, lap tutaq ki, 4 saat. Maksimum 4 nəfər qəbul etmək gücümü özümdə hiss edirəm. 5-ci artıqdır mənim üçün. İstəsəm də belə, kimsə həqiqətən ehtiyacı olsa belə, mən ona fayda verə bilməyəcəmsə, digər günlərə yazıram. Ona görə bugün bu, məsəl üçün, belə deyək, o iradılar yaranır ki, düşə bilmirik qəbuluna, gözlədirik və yaxud da gözləyirik. Əgər mən bugün 4 nəfəri qəbul edə biləcək gücdəyim, o frekansım azala, 4-cünü də yola verəcəm. Amma 5-cidə öhdəliyim yoxdursa, mən artıq orada dururam. Hər zaman ona görə deyim ki, həddimi bilən, hər şey maddiyyat deyil. Biz bu yola çıxmışıqsa, əlbəttə şükür olsun, Allah Taala o gördüyümüz işin qarşılığı olaraq ruzumuzu yetirir. Bu deyil, amma bir var sən işin
ruzi tərəfini düşünürsən, pul tərəfini düşünürsən, amma mənəvi tərəfini düşünmürsən, amma o şəfaçı tərəfini düşünmürsən, orada mütləq şəkildə karma yaradacaqsan. Bir gün klientin, pasiyentin də olmayacaq, bir gün o kanallığın da artıq bitəcək və sən insanla özün də bilmədən, mənim əvvələ qəbuluma bu qədər adam gəldi, indi niyə gəlmir? Mən əvvəl buydum, niyə indi belə oldum? Çünki sən lazım olan, o sənə verilən gücü başqa cür istifadə elədin. Sənə Allah Taala demişdi ki, mən səni şəfaçı olaraq bu yer üzünə göndərirəm. Get şəfa ver insanlara. Mən sənin rozunu qazanacağam, göndərəcəm. Bu hər zaman, hər işdə də belədir. Tək bizim işimizdə yox. Məsələn, bir insan işə getmir. Deyirəm, bu iş ixtisası niyə seçmirsən? Pul qazanmaq üçün burada yaxşı pul var. Əmin ol, sən orada pul qazana bilməyəcəksən. Çünki pulun dalınca qaçdığın zaman pul səndən qaçacaq. Sən işinin haqqını verməlisən ki, yox yerdən Allah Taala sənin qabağına o pulu yetirsin. O şansı yetirsin. Sizə deyirsiniz, 25-ci il girəndən, hətta dekabrdan hamı pul deyir. Siz onlara izah eləyə bilirsiniz, yoxsa küsürlər? Yox, küsən olmayıb, şükür olsun Allahıma. İndiyə qədər yəni aramda pasiyentlərin hansısa bir konflikt, negativlik düşən olmuyor. Hamısı aristokrat deyil, intellektual deyil, ona görə deyil. Əlbəttə ki, olan da belə, bəli, belə deyək, necə deyim, o negativ tərəfini istifadə eləyən belə təkamülü çatmır, vaxtı çatmır, yolun ayrılır, sadəcə ayrılır gedir. Çünki mənim niyyətim, bizim niyyətimiz insanlığa fayda verməkdir. Əgər onun vaxtıdırsa, gələcək fayda alacaq. Yox, vaxtı deyilsə, elə o cürdə o deyir, o bildiyi səhv bilgi ilə də yolunu ayırıb gedəcək. Amma bəli, pul deyib gələn insanlarla əlbəttə ki, biz mütləq şəkildə konsultasiyada istiqamət veririk. Amma konsultasiyadan sonra biz onun xəritəsinə baxırıq. Əgər onun xəritəsi həqiqətən də bu enerjisini dəyişib, potensialını üzə çıxarandan sonra qazancı oturacaq xəritədirsə, işləyirik. Yox, görsəm ki, buna nə etsən də, bu elə deyir o, bəzən belə bir söz də var, deyir, pul deyə öləcək məsələ. Özü üzərində işləməyi istəməyəcək enerjidədirsə, xəritə quruluşundadırsa, əlbəttə ki, ona heç nə dəyişmək mümkün deyil. Ya da çox əziyyət çəkməsən pul qazana bilmirsən, boşuna o kimsə ümidlənir. Dəyərli izləyicilər, yenə deyirəm, bu qızıl söhbətləri dinləyirsiniz, rica eləyərdim, bax, zəng eləyəsiniz, əlaqə saxlayasınız. Sualə xanımdan biraz da biz xahiş eləyərik ki, sizi, yəni zəng eləyənləri tez qəbul eləsin. Çünki adam da çoxdur, özü də dedi, əslində izah verdi, bunun özü elə böyük göstəricidir. Deməli, Sualə xanım, bir şey də deyim, deyirlər ki, mübahisələr məlumatsızlıqdan doğur, amma başqa az da olsa istisna var. İnsanların ittiham eləməsi. Bax, ittiham nədən doğur? Bir də Azərbaycanda, indi başqa ölkələri tam belə müşahidə eləməmişəm. Bir insan bir səhv eləyir, o səhvin üstünə düşmək əvəzinə insanın şəxsiyyətinə dəyən, insanı aşağılayan şeylərin şahidi oluruq. Mən telefonu əlimdən salıb qırmıyorum. Sən bir köpülük adam deyilsən, sən yaranmazsan, sən deyən ki, bu niyə qırdın? Bəs diqqətli olaydın, onun üstündə dayan. Bu ittihamlar nədədir? Hələ ər-arvad arasında Allah göstərməsin, onu demirəm. Amma ümumiyyətlə, insanlar sanki ittiham eləməyə meyillidirlər. O gün Rasim Balayevdən reportaj verilib. Biri yazır ki, neyniyib ki? Rol veriblər, oynayıb da. Rasim Balayev kimi adama, Babəki Nəsibidir, Cavidi, Beyrəyi oynayan, kino tarixinə düşən işi odur da. Kaş elə hər kəsin üzərinə düşən öhdəliyi onun kimi eləyərdi. Deməli, o layiqin gelib, deyən, nə olsun, bu belə ittiham eləyirlər, neyniyib ki? Çünki özü də həyatda heç nə eləməyib. Heç nə eləməyib. Onu yazan insan, əmin olun, araşdırsaz, özü həyatda heç nədən insan deyil. Ümumiyyətlə, missiyası üzrə gedən insan deyil. Nə özünə faydalı olmayıb, nə evinə faydalı olmayıb, nə ətrafına faydalı olmayıb. Əgər bir insanın çəkdiyi əziyyəti, çəkdiyi dəyəri bu cür nə eləyib ki, deyən insan, o cür insan, yəni bizə də yazılar aşağı kommentari yerlərini görürsünüz, heç birinə biz fikir vermirik. Əksinə onlar dedikcə biz onların travmasını kəşf edirik. Onu doğru dediniz ki, mübahisə edən insan cahil insandır. Müdrik insan, bilgili insan, bir şeyin həqiqətən niyə baş verdiyini bilən insan heç vaxt mübahisəyə qoşulmaz. Mübahisə insanın enerjisini aparır ilk öncə. Sən bəli, deyə bilərsən, bax, filan insan, indi baxır kimdir sən o mübahisəyə girən insan, dostum, qardaşım, övladım, əzizim, bu belə deyil əslində. Mənim bildiyim qədərilə bu belə deyil. Sənin də bilgini gəl oturaq, uyğunlaşdıraq. Bəlkə mən də səndən öyrənəcəm. Bir ortaq yerə gələk. Yox, kör inadı tutaraq da mübahisə edən insana sənin artıq növbəti dəfə yenə eyni məsələ üzərində, yenə eyni mübahisədə sənin o insana verdiyin enerji özünə yaratdığın haqsızlıqdır. Sənə
Artıq bu o deməkdir ki, sən məsələn tutaq ki, mən durub bu dəqiqə kimi ilənsə mübahisəyə girsəm, mənim onda o bütün bilgilərim çöp. Hamısı apar at. Bu gün. Məsələn, Praktikada göstərməlidir adamın bilgiləri təbii ki. 10 il əvvəl, nə bilim 15 il əvvəl, lap belə deyim, o əvvəlki lap yaşlarımızda, məktəbli yaşlarımızda belə deyə kimləsə mübahisə eləyərdik. Düzdürmü? Mən haqlı da çıxartmaq istəyərdik özümüzü. Bu nədən irəli gəlir? Cahillikdən irəli gəlir. Cahillik heç də Cahillik və bilgisizlik deyək. Elə ona deyilir. Cahillik bəzən bunu deyirlər ki, cahillik belə deyək, heç nə bilməməkdir. Yox, professorla cahil ola bilər. Yəni mən bununla qarşılaşıram. Həkimdir, fəlsəfə doktorudur, deputatdır, müavinlərdir, şöbə rəhbərlər cahildirlər. Cahil olmaq nə deməkdir? İnsanlığı bilməyən insan cahildir. Bu həyatı, bu kainatı, niyə varam, mənim missiyam nədir? Elə missiyam ot püskürmək, atalıq haqqımdan istifadə edərək qırıb çapmaq, analıq haqqımdan istifadə edərək qırıb biçmək, mən otoritasını ortaya qoymaq, müdürlüyümdən istifadə edərək işçilərə qan uddurmaq və yaxud ərlik missiyamdan istifadə edərək özündən aşağı olan qadının haqqını, hüququnu tapdamaq. Bu deyil axı sənin missiyan. Sənin insanlığın bu deyil axı. Bax, nəticə olaraq insan özünü tanıyanda biz hər zaman onu görürük ki, özünü dəyiş, ətrafını dəyişsin. Sən dəyişəcəksənsə, əmin ol sənə mübahisə edən insanlar gəlməyəcək. Ya səndən öyrənən insanlar gələcək, ya sənin öyrənəcəyin insanlar gələcək. Artıq o cür insanlar sənin önünə çıxmayacaq. Çünki artıq necə ki o liftə minirsən, 3-cü mərtəbədə başqa otaqlar, mənzillərdir, 7-ci mərtəbə başqa mənzillərdir. Sən əgər 7-də qalmaq istəsən, lifti vurub çıxmalısan ora. Yox sən 3-də, mən 7-nin insanıyam, mən 3-də yaşamalıyam deyəcəksənsə, deməli sən bu həyatda hələ dərsini almamısan deməkdir. Yerində deyirsən, bəli. Bir kətdə bir qonşu var idi. Deməli adam hardansa Daki kişilər tezdən dururdu, altda yerdə gedirlər, iş güc dalınca. İçəri həyətə girən kimi deyirdi ki, hər səhər bir 10 dəqiqə bu verilən niyə bura qoymusunuz? Əvvəl suallar verdi, inəyə su verdiniz, ot verdiniz, filan elədiniz, filan şey elədiniz, meyvəni yığdınız. Bu suallar verdən sonra öyrəşmişdik də, sonra verilən niyə bura qoymusunuz? O paltar niyə ora qoymusunuz? Belə deyirdi, ondan sonra hər şey düzəldi. Sonra bizim bir qohum da var, deməli, uzun müddət görmür rastlaşanda sərt danışır, adamı ittiham edir. 15 dəqiqə. 15 dəqiqədən sonra deyir sənə canım qurban. Səni elə çox istəyirəm. Qəşəng danışır. İndi bu mən cavabım biləmək. Yəni bax belə adamlarla o yola verməliyimi? 15 dəqiqə səbr edək, onsuz da düzələcək də. Bu sanki o yığılmış enerjisini, negativ enerjisini dağıdır. O kişi də məncə nəsə o enerjisini atmalıdır arasında. Xüsusən də aradansa belə əli boş qayıdıbsa, əsəbi qayıdıbsa belə. Yəni bu belə adamlarla qarşımıza çıxanda nə etməliyik? Elə adamlar qarşımıza çıxanda əlbəttə ki, biz heç kimi dəyişə bilmərik. Yəni mən durum onun əsəbini dəyişim ki, bax əslində sən burada buna görə bunu eləmisən. Sənin od elementin budur. Sənin məsələn bu çakranda balans, disbalans var ona görə. Çünki o cür insanı ümumiyyətlə heç kim heç nəyi səbəbsiz eləmir. Məsələn mən belə bu yaxınlarda keçən həftə bir nəfər belə deyim seansa götürdüm. Tamamilə mənim indiyə qədər düzdür, hər cür insan tiplərlə, xarakterlərlə, situasiyalarla rastlaşırıq. Amma xanımın ayrılma səbəbi. Yəni düşünün, bu insanlar 6 ildə ailəlidir. 2 dənə övladı var. Hər şey əla. Yəni mükəmməl yox, hər şey əla. Pul desən, bollluq, bərəkət desən, şans, uğur desən və yoldaşı yeni biznesə qoşulub bu dönəmlərdə hardasa bir il yarım olar. Yəni insan da bir biznesə qoşulursa, təbii ki, əlində, ucunda nəsə varsa, ora investisiya edir. Bu normaldır və bu cürdə gəlirlər, bunu da söz-söhbət eləmirlər. Artıq yəni biraz da başlayır iş böyüdükcə biraz kredit banklara müraciət eləməyə və yenə deyim hər şey mənəvi cəhətdən, hər şey qaydasında, söz-söhbətdən uzaq insanlarla və yoldaşım özünün dediyinə görə ki, yoldaşım hər şey eləyir mənim üçün. Onu alır, bunu alır, evin heç nəyi nəyisə eləmir, baxmayaraq iş görür, deyər ki, eləmirəm, biraz yatırım eləmək istəyirəm, hər şey eləyir. Və nəticə olaraq günün birində yoldaş ağzından qəfil istəməyərəkdən belə bir söz çıxardır ki, mən aya 1500 manat kredit verirəm, sənin bundan xəbərin varmı? Bir dəfə soruşmusanmı ki, mən o krediti nətər verirəm? Yəni yüz yoldaşına. Əslində deyir, davamız da yoxdur. Nə də tələbim yoxdur ki, bunu al, mənə o partlasın o sözü desin. Mən deyir, orada qürurum qırıldı, mən bundan sonra heç nə yemərəm, heç nə istəmərəm, nə də eləsə mən barışmaram. Gəlib oturub yəni atasının evində
Sualə xanım, qutardı. Mən özüm şəfalanacağam fərdi olaraq sizə ona görə müraciət eləmişəm. Onsuz sizi aylardır izləyirəm, illərdir izləyirəm. Sadəcə niyə müraciət edirəm? Müraciət eləmə səbəbim yoxdur. Fikir verirsiniz. İnsan baxır, hər şey əla, buradan da bilgilər alır, üstünə qoyur, həyatını idarə edir. Amma görürsüz, elə vaxt da gəldi ki, artıq insan yenə müraciət elədi. Yəni mən olmazdım, bir başqası olardı və müraciət eləmə səbəbi də odur ki, mən onsuz da işimi vermişəm məhkəməyə. Düzdür, atam, anam hamı deyir ki, tələsməyin, səbirli olun. Hətta yoldaşım özü də barışmaq istəyir. Yəni görür, səhvim başa düşüb deyir, heç bilmədim ki, mən bunu niyə dedim. Mən təbii ki, onu tək seans aça bilməzdim. Faktik bu bunun yoldaşıdır. Dedim, səni yola salıram, get, yoldaşını da götür, gəl. Çünki fakt bir yerdəsiz. Boşanma yoxdur və boşanmadan ən azından bir müddət keçməyib. Siz bir yerdə şəfalanmalısınız. Ən azından mən rəy verməyimi istəyirsənsə bir yerdə. Və üstünə 3-4 gün keçdi, yoldaşı ilə yenidən gəldi. Oturan kimi yoldaşı onu dedi ki, mən bilməyərəkdən, bilmədim onu elədim. Sualə xanım, mən qorxmağa başladım artıq. Və s. və ilə axır. Artıq mən bilirəm onun qorxuları nədir. Sadəcə amma insanın özünün bilərəkdən deməyi bu ayrı bir adama maraq qatır ki, deməli insan cahil deyil. Nəsə fərqindədir nəyinsə. Deyir ki, Sualə xanım, bəs belə bir məsələ var ki, ağzından özüm də bilmədim niyə çıxdı. Elə bir içimdə bir qüvvə o sözü mənə dedirtdi. Halbuki belə deyim, o deyir, o tamam əlimin boş dövrü də deyil. Demirəm, biznes qurmuşam, hələ gəlir götürməmişəm, az-az götürürəm. Amma o deyiləm də, dibdə deyiləm ki, mən bu söz deyim. O mənə nə oldu? Bax, o sözü mən deyir, xanıma deyir, yoldaşıma izah eləyə bilmirəm ki, qurban olun, başıma dönün, bağışla. Həqiqətən səhv eləmişəm, bağışlaya bilmir. İndi burada nədir məsələ? Birincisi, hər şey yaxşı getdiyi halda insanın birdən-birə divara çarpmağı o deməkdir ki, artıq sənin təkamülün. Ay insan övladı, mən sənə pul getirirəm. Pul enerjisi səni saptıra bilər. Baxın, bəyin öz ağzından çıxır ki, artıq mən qorxuram. Çünki quracağım, görəcəyim işdə çoxlu pullar var. Çoxlu qazanc var. O deyir, qadının sədaqəti kişinin pulunun yoxluğunda bilinir. Kişinin sədaqəti kişinin pulunun çoxluğunda bilinir. Bax, o boş yerə deyilmiş söz deyil. Onun enerjisi var. Biz bunu dəfələrlə aylar öncə danışdığımızda demişdik. Pul qadın enerjisidir. Və pul bir qadın enerjisi olaraq bir kişinin əlinə gəldikcə, əgər o kişinin qadın və kişi enerjisi balansdadırsa, o qadın və kişi enerjisinin balansının artıq əksikliyi yoxdursa, o qadına hökm elədiyi kimi idarə etmə, puluna da hökm eləyə biləcək. Pul onun ağasına çevrilməyəcək. Pul bir insanın ağasına çevriləndə o insanın məhvi mütləqdir. O gələcək. Və ona dedim ki, sizin ailə əslində insanın ən şanslı ailələrdəndir ki, baxın, deyirsə hər şey normal olub, birbirimizin haqqını gözləmişik, birbirimizə hörmət eləmişik. Sən bəy olaraq xanımına hörmət eləmişsən deyə Allah Taala sənin bərəkətini artırmaq istəyir. Amma artırmadan öncə sənə deyir ki, birinci öyrənməli olduğun dərs var. Mən sənin ardınca pulu verəcəm. Sən görüm sapacaqsanmı şeytana? O enerjini sənə pul mu sabah idarə eləyəcək, yoxsa sən mi pul idarə eləyəcəksən? Artıq orada sənə bir təkamülə çatdırır. Sən də xanım, görüm, sən o sabah yoldaşına gələn pulda bugünkü kimi ona yenə sadiq qalacaqsanmı, onun yanında olacaqsanmı, ona şübhə ilə mi baxacaqsan, kənarda sevgilisi varmı, hara mı gedir? Çünki bu insanın istər-istəməz pulu artanda ortamı da artır. Evet. Sən ora niyə getdin, sən buradan niyə gəldin? Dedikodularınla o pul, kişinin pulunu çəkəcəksənmi, sovuracaqsanmı? Yəni o sənə yoxsa normal yerindən gələcək, şəfalı yerindən gələcək. Bu sizin əslində gözəl bir imtahanınızdır. Burada niyə ayrılığa gedirsiniz ki? Yəni şükür olsun, danışdıq, izah elədik, anladık. Zaten öz dediyim kimi cahil insanlar deyildilər. Düşdü qaydasına. Bir ailəni şükür olsun ki, belə xilas eləmiş olduq. Yəni missiyamızı azca da olsa yerinə yetirmiş olduq. Bax, budur məsələ. Balaca iş deyil əslində küçülü insanları birləşdirmək, özü də əsaslandırılmış şəkildə. Çox vaxt kətdə, kəsəkdə görürük də, küsürlər, hamı yığışı gedib barışdırırlar, bir həftə sonra yenə. Bir həftə sonra. Amma o sizin birləşdirməyiniz təməllidir. Evet. Son sualımı da verim, artıq 50 dəqiqəyə çatırıq. Maşallah. Deməli, birdən bir nəyinəsə rastlaşır insan, deyir, nə bilim, bax, dediyinizdə düşündüm, nə bilim, özümü cilovlaya bilmədim mən necə edeyim, o özümü cilovlaya, atı cilovlayırlar, insan özünü necə cilovlamalıdır? Bax, gəlir, xoşuna gəlməyən adam var, görsən bir məclisdə, heç danışıq yoxdur, amma onunla intriqası var köhnə. Görsən, məclisdə bu özündə deyil də, fikir ondadır
İnsan elə məqamda yaxud da mübahisə gedir, yaxud da rastlaşır, özünüz daha yaxşı izah edərsiniz. O insan özünü necə cilovlamalıdır? Bunun üçün nə etməlidir? Bəzən deyirlər dərindən nəfəs al, bir deyək ki, su iç, səbrin genişlənsin. Bax, sizin sahə ilə bağlı nə etmək olar cilovlamaq üçün? İnsan özünü cilovlamaq üçün elə ən axırda dediniz, su içmək, o deyir, əsəbləşəndə sus. Belə bir deyim var. O susmaq, o sənin əsəbləşəndə verdiyin reaksiyada gətirəcəyi odu söndürmək deməkdir. Ən gözəli susmaq. Əgər həmin andasansa, əsəbin yatsın, sonra izah elə. Gözdə qarşı tərəfin əsəbi yatsın, ondan sonra başda onu izah eləmək. Amma dediyim kimi bayaq da elə o sualda verdiniz, orada başqa mövzudan danışır. Əslində başqa deyil, eyni mövzu, prosta izah əsaslandırdı. İnsan bir şey hərəkət eləyəndə heç də boş yer eləmir. Əgər o bir şeyə əsəb verirsə, bir şey onu tədirgin eləyirsə, o ona gərginlik verirsə, deməli o insanın od elementi aşağıdır, yüksəkdir, su elementi aşağıdır və hətta bunu küsərək, inciyərək, başqasına haqq qoyaraq ki, bu mənə bunu eləmədi, mən küsdüm. Emosiya təmkini tapdalayır. Deməli onda su elementi boşluqdadır. Bəs mən o sözü ona görə bizim o ullarımız əvvəlki vaxtlardan gələrək deyilən sözlərdir ki, əsəbi olanda su iç. Deməli sən əsəbisən, od elementi yüksəkdir və yaxud da bəzən deyirlər ki, əsəbi olanda get torpaqda gəz, get torpaqda otur. Əvvəlki dönəmdə ağzına sual dayan. Ağzına su. Yəni su qoy onu balanslasın. Ya bunu bu cür pratik yollarla özünü cilovlaya bilərsən, amma ən rahatı, düzgün şəkildə heç vaxt əsəbləşməyəsən, heç vaxt gərgin olmayasan, istəyirsənsə şəfalanmaq. Yəni özünü tanı. Elementlərini bil. Biz hər zaman deyirik çakra balanslama. Çakralar və elementlər insanı var eləyən bu həyatda doğru düzgün insanlığın təkamülünə çatdıran elementlərdir. Bunlar hər biri balansda olanda, hər biri üzərində hər zaman işlənildə, sən artıq orada məcbur olursan nə etməyə? Həm o bayaq dediyiniz kimi dözməliyəm o cür insanlara. Sən artıq orada onu düşünürsən ki, bu insan səni məsələn, atan qismindədirsə, bir var ki, qonşudur, yolunu ayıracaqsan, gedəcəksən. Məcbur deyilsən ki, ona dözməyə. Nə bilim, ikinci nəsil qohumlardırsa, məcbur deyilsən. Görürsən ki, məsələn, sənin xalan qızı, əmin oğlu, dayın oğlu, bibin oğlu sənə bu cür enerji verirsə, sən onu ildə ayda bir dəfə görüşəndə də yola verirsən, gedəcək. Məcburiyyətdən görüşməyə bilərsən. Amma ailə fərdləri, o yaxın ailə, doğma, qan bağı, ana, ata, bəli, ki, onları ayıra bilmirsən və yaxud da iş kollektivində var. İş kollektivində sən onu qəbul eləməlisən ki, müdür qismində bu sənin, bu cür, belə deyək, sənin müdürün varsa, sənin o götürə bilməyəcəyin başını götür, orada sənin bir təkamülün var. Sən o təkamülü tapmalısan ki, niyə bəzən onu deyirlər, Üsaqım, 3 dəfə müdür dəyişmişəm, elə bir 3 də bir-birinin kopyası. Deməli, orada durmasan 10 dəfə də, mən bunu həyat yoldaşlarına deyirəm, bax, məsələn, deyirəm ki, məsələn, yoldaşını tutaq ki, deyirsən ki, mənim bu xasiyyətləri xoşuma gəlmir, indiyə qədər dözdüm, daha bəsdir, dözmürəm, ayrılıram. Əmin ol, sabah başqasıyla ailə qursan, yenə o da yoldaşına oxşayacaq. 10 dəfə də ailə qursan, həyatınıza eyni insanlara çəkəcəksiniz. Deməli, burada nədir? Əgər sən bir insana dözmək məcburiyyətində buraxılırsansa, qəza və qədərdən, Allah tərəfindən, deməli, orada dəyişməli olan sənsən. Nəyə görə sənsən? Çünki onu sənin qəbul, sən müdürlə görüşə gedəndə, müdürlə sənin frekansını tutdu, səni işə aldı. Başqasını işə almadı. Deməli, sən ona oxşar oldun ki, o səni işə götürdü. Və neynədir? Başladınız artıq iş yoldaşlığında, iş ortamında bir-birinizi təkamül, rəndələməyə. Ya sən orada öz boşluqlarını, öz daxil, hər kəs qarşımızda olan, hər kəs bizim aynamızdır. Biz aynaya baxanda özümüzü necə görürüksə, müdür qismində, yoldaş qismində, belə deyim, dost qismində, qardaş qismində önümüzdə olan, bizi ilə problem yaşayan insan 5 qardaş və heç bir-birinə problem yaşamır. Deməli, aynalamaları başqasıdır. Amma 3 insan, 5 insan var, bir-birinə ikisi qırırsa bir-birini, deməli, bir-birlərini aynalamasıdır. O, sənin incidən tərəflərin onda da var. O da səndən odur. Sən özünü dəyişməsən ki, onu dəyişə bilməsən. Dəyişəndən sonra bir də görürsən, bu qardaşım əvvəl belə idi. Aha, indi məndən üzr istəyir. Aha, indi mənə yaxın gəlmək istəyir. Bunu artıq, müdürüm əvvəl belə idi, indi belə deyil. Da bilmirsən ki, sən özün dəyişdin əslində, o dəyişmədi. Bəzən evdə problem olanda görsən kiməsə deyirlər ki, deyir, xilas eləyə bilmirəm, hərəsinin bir problem, deyirlər ki, özünü xilas eləyən kimi onlar xilas olacaq. Sən ya atadan gedir söhbət, ya aparıcı figurdan gedir. Əlbəttə, övladlar heç vaxt ata-ananı dəyişə bilməzlər. Məsələn, övlad gəlsin ki, mənim atamla anam bir-birlərini qırırlar, Vüsalə xanım, mən onlara neyniyim, mən də yorulmuşam, ətrafımız da yorulub, sən onlara heç nə eləyə bilməzsən.
Sən nə edə bilərsən? Sən özün şəfalandıqca istənilən halda sənin fikirlərin dəyişəcək. Sənin dünya bayaq dedik, dözməliyimi buna? Artıq dözmək məcburiyyətində olmayasan, anlayasan ki, atan, anan bu cür olmağı sənin təkamülündür. Əslində sənin bir sınağındır. Sən o sınağı verib artıq o pəncərədən yox, bu pəncərəyə baxanda onların o dalaşması sənə bir-birləri sevişməsi kimi gələcək qulağına. Əvvəlki dalaşmalar, adi bir qışqırmaqlar sənə böyük bir travma verirsə, bu gün artıq onu sən qəbul edəsən ki, bu mənim şəfalanmam üçün idi. Təkamülüm çatdı. Deməli, baxışı dəyişmək lazımdır. Və bir də ata-ana istəyərəkdən övladın. Əgər ata-ana keçən verilişdə demişdik, övlad gəlib ata-anam dəyişsin deyə bilməz. Amma ata-ana ikisindən biri gəlib övladların həyatını dəyişmək istəyirəm deyə bilər. Ona da bacara bilərlər yəni. İnşallah. Bu hamısının içində düşüncə lazımdır, həyatı anlamaq lazımdır, bizim verilişə baxmaq lazımdır. Ən nəhayətdə Vüsala xanımdan fərdi qaydada söhbət eləmək lazımdır ki, bu ağır durumdan çıxa bilək. Belə dəyərli dostlar, daha bir maraqlı, gözəl verilişimizi də başa vurduq. Siz də izləyin, baxın, Vüsala xanımla əlaqə saxlayın. Rəylər yazın, fikirlər yazın. Bəyənmədiyiniz, tənqidi fikirləriniz olursa, onu da mütləq yazın ki, biz həmişə onu nəzərə alaq. Sağ olun, salamat qalın. Çalışın ki, ruhunuz həmişə şəfalı olsun.